Xilafətin zəifləməsinin səbəbləri. Gəlin bir də xatırlayaq. Xilafətin zəifləməsinin səbəbləri. Yəni biri üsyanlardır, düzdürmü? Babəkin zəifləməsi. Biri dedi. Əyalət hakimlərinin mövqeyinin güclənməsi. Babək. İkinci. Düzdür. Babək üsyanı. Eyni zamanda digər üsyanlar. Sonra aha, razıyam onunla. Əyalət hakimlərinin mövqeyinin möhkəmlənməsi. Bəli, əyalət hakimlərinin mövqeyinin möhkəmlənməsi. Tamamilə razıyam. Mərkəzi hakimiyyətin zəifləməsi nəticəsində əyalət hakimlərinin müstəqil siyasət yeritməsi. Aha. Yəni bu mövqeyi möhkəmlənir və müstəqil siyasət yürütməyə can atması, düzdürmü? Bəli. Əyalət hakimlərinin müstəqil siyasət yürütməyə can atması. Bəli. Yəni biz indi belə deyək də, müzakirə ilə edirik. Ola bilər siz elə bir səhət deyərsiniz ki, bunu mən də qəbul edirəm, mən də sizdən öyrənmiş olaram. Yaxşı, yəni bu demək deyil ki, mən sizə nəsə öyrə bilərəm. Siz də eyni zamanda yəni müzakirə edirik bir-birimizlə. Ola bilər siz orada elə bir şey deyərsiniz ki, mən onu deyərəm ki, hə, siz tamamilə düz deyirsiniz. Bunu da mən bilirəm. Yəni burada hərənin fikri mənə çox maraqlıdır. Sonra nə ola bilər sizin fikrinizə? Onlar ki, mənim elə digər xalqların da azadlığın mübarizəsinə qalxması, Ərəb xilafətinə qarşı. Aha, ümumi bəli, tamamilə doğrudur. Xilafətdə baş verən, xilafətdə üsyanlar. Baş verən ümumi, belə deyək də, azadlıq müharibələri. Müharibələri. Yəni xilafət özü tabe etdiyi ölkələrdə də, yəni azadlıq mübarizəsində. Bu ölkələrdə baş verən, deməli, azadlıq müharibələri. Həmin o xalqların azadlıq müharibələri. Həmçinin xaricilər üsyanı? Yox, xaricilər üsyanı yox. Xaricilər üsyanı 7-ci əsrdə Həzrət Əlinin dövründən var. Yəni o deməzdim. Yəni o düz xaricilər axıra qədər elə xaricilər bilirsiniz kim idilər? Yəni indiki IŞİD kimi bir şey idilər. Yəni onlar bir dəfə əsas Həzrət Əlinin vaxtında baş qaldırdılar və Nəhrəvan döyüşü olur. O yoxdur başlarda. Onu mən ümumi deyirəm sizə. Həzrət Əli onları çoxun qılıncdan keçirdir. Sonra onlar xırda-xırda qruplar halında fəaliyyət göstərirlər və zaman-zaman üsyanlar qaldırırlar. Düz. Və o da ziyan vurur xilafətə sonradan. O da razıyam. Amma ümumilikdə tək o da bir parçası kimi götürmək lazımdır. Əvvəl elə götürülürdü də yazı gərisi kitablarda. O da var. Yəni o da bir parça. Ümumi bax bu xilafətdə baş verən azadlıq müharibələri, üsyanlar falan bax onlar hamısı elə o da onun içində gedir. Aydındırmı? Mən onu demək istəyirəm. Bu qədər səbəb kifayət edir. Yəni, Babək üsyanı, sonra ailə hakimlərinin mövqeyinin möhkələnməsi, müstəqil siyasət yürütməyə can atması, düzdürmü? Və bütün bunların hamısı, həmsə xilafətdə baş verən azadlıq müharibələri, bunlar hamısı xilafətin zəifləmə səbəbləridir. Düzdür? Və bütün bunlar hamısı ona gətirir çıxarır ki, artıq 9-cu əsrdən, hətta mən deyərdim 8-ci əsrdən xilafət, Abbasilər xilafəti get-gedə parçalanır. İlk dəfə ayrılan olur, indi biz keçəcəyik onu ümumi tarixdə, İspaniya. İspaniyada Kordoba əmirliyi ayrılır, Kordoba xilafətini yaradır. Sonra bir-birinin ardından Afrikada mülkləri bir-bir ayrılır və elə təxminən o ərəfələrdə Azərbaycanın özündə də bir-birinin ardınca yeni müstəqil dövlətlər yaranır. Həmin o müstəqil dövlətlərin yaranması, ümumilikdə götürürük biz onu, Azərbaycanda dövlətçilik ənənələrinin dirçəlişi. Azərbaycan dövlətçiliyinin dirçəlişi. Və ilk yaranan feodal dövləti də Azərbaycanda Şirvanşahlar dövlətidir. Şirvanşahlar dövləti birinci onun haqqında danışacağıq. İndi, qoy mən çayları da çəkim burada. Çünki bu bizim üçün orientir ya göllərdir, ya çaylardır. Yəni, əraziləri tapmaq da bizim üçün orientir. Birinci növbədə çaylardır, ikinci növbədə göllərdir. Aha, indi birinci danışaq Şirvanşahlar, Şirvanşahlar dövlətində. Şirvanşahlar dövləti deməli, yaranıb neçənci ildə? 861-ci ildə, düzdürmü? 861-ci ildə yaranıb, ümumi gedir 1500. Ən Azərbaycan tarixində ən uzun ömürlü feodal dövlətidir. Ən uzun ömürlü feodal dövlətidir. Ən uzun ömürlü dövlət demirəm, ha. Ən uzun ömürlü dövlət hansıdır Azərbaycan tarixində? Albaniya. Albaniya. Ən uzun ömürlü feodal dövləti deyirəm. Yəni, feodalizm dövründə yaranmış dövlət. Aydındır, feodal dövləti budur. Şirvanşahlar dövləti. Bu dövlətin əsası
Hansı sülale tərəfindən qoyulub? Məziyyədlər sülaləsi tərəfindən qoyulub, düzdürmü? Məziyyədlər nə mənşəlidir? Ərəb mənşəli sülalədir. Sülalər bəli, Ərəb mənşəli sülalədir, düzdürmü? Yaxşı, bu sülalənin görkəmli nümayəndələrindən olan Yezid ibn Məziyyədə aid nə demək olar? Yani ona ait biz neyi diyebiliriz? Deyim məllim. Onlar deyim. Yarım müstəqil əmirlik yaratdılar. Yezid ibn Məziyyət. Xoşqədəm xanım, birini siz deyin, birində Şəmsiyyə xanım deyin. Birinci növbədə xəlifə tərəfindən Şirvanşaha o canişin təyin edilmişdi. İlk rəsmi hakim. Bəli, ilk rəsmi hakim. İlk rəsmi hakimi. Mən bayaq deyirdim, yarım çıxaldı. Deməli, bax, bizim üçün xəritələrdə yerləri tapmaq üçün orientir ya göllərdir, ya da sayılır. Bu göl, bu göl hansı göldür? Bu Göyçə gölü, düzdür. Bu Van gölü, bu Urmiya gölü. Deməli, ilk rəsmi hakim xəlifə tərəfindən. Deməli, Şirvan əraziləri də təxminən bax bu ərazilərdir. Yaşılan dedikdə, bax təxminən Şirvan dedikdə bax bu ərazilər nəzərdə tutulur. Yəni Xəzər dənizi ilə Kür çayı arasında olan ərazilər. Xəzər dənizi və Kür çayı arasında olan ərazilər. Aydındır, bax bura Şirvan gedir. Aha, deməli, xəlifə tərəfindən Şirvanın ilk rəsmi hakimi təyin olunan kim oldu? Yezid ibn Məziyyət. Yezid ibn Məziyyət. Bundan başqa, ümumiyyətlə, Məziyyətlər ərəblərin hansı qəbiləsindən idi? Məziyyətlərdən də. Yox, Məziyyətlər özləri ərəblərin hansı qəbiləsinin, belə deyək də... Şirvan sülaləsindən idilər. Yox, Şeybani. Şeybanilər deyildi mənim. Şirvani. Şeybani qəbiləsindən idilər. Məziyyədlər. Yezid ibn Məziyyət, deməli, Şeybani qəbiləsindən idilər. Ərəblərin Şeybani qəbiləsindən idilər. Yəni, sual kimi, uyğunluq kimi düşə bilər, yəni bunu yadda saxlayın. Ərəblərin Şeybani qəbiləsindən idilər. Məziyyədlər. Və Yezid ibn Məziyyət. Bundan başqa Yezid ibn Məziyyət nəyini yiyib? Yarım müstəqil feodal əmirliyi yaratdı da. Mərkəzi hara olan? Mərkəzi Bərdə olan. Harranda, mərkəzi Bərdə olan. Bərdə olan yarım müstəqil əmirlik yaradı. İndi bunu yadda saxlayın, sonra mən bir şey deyəcəm. Orta yanı deyərsiniz. Yarım müstəqil əmirlik. İndi Bərdəni necə tapırıq? Bərdə. Baxın, Kür çayıdır, düzdürmü? Kür çayında biz 3 dənə nöqtə qeyd edəyək. Baxın, biri burada qeyd edək, birin orta axarında qeyd edək, birini də aşağı axarında qeyd edək. Bax, burada görürsünüzmü? Bax, Göyçə gölü. Düzdür. Göyçə gölü ilə paralel olan bu Gəncədir. Aydındır, yuxarıda. Bu Gəncədir. Orta axarında, Kürün orta axarında, bax burada. Bu Bərdədir, qoy yazın bura Bərdə. Yəni, bunlar hamısı düşə bilir də testlərdə, yəni biləsiniz. Bərdə. Olmur. Eyv yox. Bu Bərdədir. Bu ən aşağıda, bu üçbucaq yer var, bax, bu Kür narazın qovuşacağı yer. Ora yaxın olan isə Beyləqandır. Aydındır. Bax, ən üstdəki Göyçə gölü ilə paralel olan bu Gəncədir. Ortadakı Bərdədir. Körün ortaqlarında Bərdə olur. Ən aşağısında isə hansıdır? Beyləqandı. Aydındır. Aha. Bax, bu nöqtələri də yadda saxlayın. Çünki obri şəhərləri tapmaq da bizə kömək olur. Aha. Deməli, Arranda mərkəzi Bərdə olan yarım müstəqil əmirlik yaradı. Düzdür. Və salam. Yezid ibn Məziyyədə aid bu qədər. Sonra onun oğlu gəlir Məhəmməd ibn Yezid. Düzdür mü? Bəli. Məhəmməd ibn Yezid. 859-cu ildə paytaxtı köçürür Gəncəyə. Əmirli mərkəzi Gəncəyə köçürür. Bəli, cəmi bir dənə cümlə deyirik. Bir dənə. Yer gəlmişsən, nəsə onu axırda deyərəm. 859-cu ildə əmirli. Yəni, əmirli mərkəzini. Mərkəzini, tamam. Mərkəzini köçürür. Gəncəyə. Gəncəyə. Aha, Gəncəyə köçürür. Gəncə var oldu, bura. Düzdürmü? Bərdədən üstə Gəncədir. Gəncəyə. Və... Yaxşı, kim deyər mənə, bu addım, yəni Məhəmməd ibn Yezidin əmirliyin mərkəzini Bərdədən Gəncəyə köçürməsi
Nəyəsə, nəyəsə. Nüfuzu artdı. Nüfuzu artdı, məcəd, sülalələr. Bir də Azərbaycan daha da möhkəmləndilər. Azərbaycan da möhkəmləndilər. Yəni, bəli, onların nüfuzunu daha da artırdı, düzdür. Onların nüfuzunu daha da artırdı, yəni məcədlərin nüfuzunu daha da artırdı və belə deyək, Azərbaycanda möhkələnmələrinə səbəb oldu. Aydındır? Bəli. Bir də təkrar edirəm. Məhəmməd İbn Yezidin əmirliyin mərkəzinin Gəncəyə köçürməsi onların regionda nüfuzunu daha da artırdı və Azərbaycanda möhkələnmələrinə səbəb oldu. Daha sonra, indi bundan sonra, iki il sonra hakim, deməli, biz adını çəkirik. Heysam İbn Xalidin. İbn Xalid. Aha, və salam. Heysam İbn Xalidə aid deyirik ki, ilk dəfə Şirvanşah qəbul edib. Şirvanşah sonra qəbul elədi. Titulu qəbul edib və dövləti yaradır. Və Şirvanşahlar dövlətini yaradır. Aydındır. Ondan başqa nə deyə bilərik? Heysam İbn Xalidə aid. Başqa da nələrsə var. Xilafətlə əlaqəni tamam kəsdi də o. Xilafətlə bütün əlaqələrini kəsdi. Bəli, xilafətlə əlaqəni kəsdi. Sonra? Dövlətin sərhədlərini möhkəmləndirir. Yaxşı, onu da qəbul edirəm, amma bir şey də var. Yox, bir də o Şirvan şəhərini, o məhsulları nəsə ambar edilməkdir. Onun varisləri eləmişdir. Onun üçün yox, varisləri. Varislərin dövründə ambar tikdirir. Tikilir. Yox, yox. Yəni, Heysam İbn Xalid özü eləyib də. Özü. Özü. Şirvan şəhəri paytaxt oldu. Şirvan şəhəri paytaxt oldu. O da təxminən, bu Şirvan şəhərində təxminən götürürük. Bir dəqiqə. Şirvan şəhərində təxminən elə bax buralarda götürdük. Bax burada Şirvan. Aydındır. Və ambarlar söhbəti də Heysam İbn Xalidə aiddir. Ambarlar. Şirvan şəhərində ambarlar. Ambarlar deməli o tikdirdi. Məhsul saxlanması üçün ambarlar. Aydındır. Bəli. İndi bir də təkrar. Heysam İbn Xalidə aiddir. İlk dəfə Şirvanşah titulu. Şirvan şəhəri paytaxt olması və ambarlar tikilməsi. Bir şey də qarışdırmayın. Sual olsa ki, xəlifə tərəfindən Şirvanın ilk rəsmi hakimi bu kim oldu? Yezid ibn Məziyyət. Yezid ibn Məziyyət. Bax, Şirvanın ilk rəsmi hakimi desə, bu Yezid ibn Məziyyətdir. Amma desə ki, ilk dəfə Şirvanın bunu qəbul edir. Bu isə Heysam ibn Xalid. Aydındır, yəni bu ikisini qarışdırmıyor. Aha, sonra biz adını çəkirik burada. Deməli, Əbu Tahir. Aha, Əbu Tahirə aiddir. Nələr aiddir Əbu Tahirə? Paytaxtı genişləndirir. Deməli, 918-ci ildə Şamaxı şəhərini paytaxt Şirvana Şamaxıya köçürülür. Bərpələtdirib Şamaxıya köçürür. Şamaxı paytaxt. Neçənci ildə? 918-ci. 918. Şamaxı şəhəri. İndi gəlin buna baxaq. Şamax şəhərini necə tapırıq? Bax, Bərdəni tapmışıq, düzdürmü? Bərdə. Bərdə ilə paralel, yəni eyni xəttdə Şamaxı yerləşir. Göstərim onda. Demək, bu Bərdə düzdürmü? Bax, Bərdə ilə. Bakıya yaxındır. Bakı bura deyilmi? Bakıya yaxın Şamaxı. Bəli, baba, burada Xəzər dənizinə də yaxın. Bərdə ilə eyni xəttdə. Bax, bu Gəncə ilə də eyni xəttdə, bax, buralarda. Yerləşir Qəbələ. Bax, bu təxminən bu ərazilərdir. İndi ola bilər biraz səhv göstərdim, amma bu ərazilərdə. Sonra biraz da bundan yuxarıda yerləşir Şəki. İndi mən bu xətti biraz aşağıdan çəkmişəm, biraz yuxarıdan çəkim. Bizə dəqiqə, bax bu xətti biraz aşağıdan çəkmişəm, biraz yuxarıdan çəkim. Bizə dəqiqə. Aha, bax Şirvan deyək ki, əraziləri buradır, düzdürmü? Bax bu deyək Şəkidir, bu Qəbələdir, bu Şamaxıdır. Şamaxını gəlin yazaq. Aydınlığı, bu Şamaxı oldu, yuxarıda çıxır. Aha, bu yəni suallar da düşə bilər. Məsələn, Əbu Tahir tərəfindən 918-ci ildə paytaxtın köçürülmüş ərazi. Bunu belə, və yaxud da deyə bilər ki, Məhəmməd İbn Yezid tərəfindən əmirliyin mərkəzinin köçürüldüyü ərazini göstər. Məsələn, Bərdə, gələsiz biləsiz Gəncə harada yerləşir. Bura. Şahlıq da elə Şamaxı deməkdir də, hə? Necə? Lahicahan şahlıq belə Şamaxı deməkdir. Lahicahan şahlıq? Bəli.
Yox, Laizanşahlıq Şamaxı deyil. Laizanşahlıq təxminən bax bu ərazidə yerləşən ayrıca bir dövlət olur. Ümumiyyətcə mən bir şey deyim ki, bax bu şah tituludur. Bu Sasanilər dövründən qalan tituludur. Bir vardı o vaxt Şahənşah, bir də var Şah. Şah kiçik vilayətlərin hakimlərinə deyirdilər. Məsələn Arranşah, özdə İbn Xordadbeh sayır da Sasanilər dövründə yerli hakimlərin titulları. Orada Şirvanşahın da adını çəkir, Arranşahın da adını çəkir. Laizanşah elə həmin o dövrdən vardı. Laizanşah deyir o. Lahicanşah deməkdir. İndici təxminən Lahıc İsmayıllı falan bax o ərazilərdə mövcud olmuş bir balaca hakimliyi olur. Əbu Tahir də əslində qalanda aydın oldu? Bəli. Hə. Bəli. Nə Əbu Tahirin dövrü? Birin dediyi Şamaxını bərpa etdirərək paytaxtı bura köçürür. Sonra dövlətin ərazisi. Ərazilər genişləndirir. Cənubda Kürçay. Şimalda Dərbənd. Dərbənd ən yuxarıdakı şəhərdir. Bax, o bura. Ən yuxarıdakı şəhər. Deməli, bax, bax, bu ərazi. Bax, bu ərazi ən yuxarıdakı şəhər. Bura Dərbənddir. Yəni, suallarda düşsə, biləsiniz. Dərbənd. Aha, deməli, ərazilər bunun dövründə hardan hara qədərdir? Şimalda Dərbənd, cənubda Kürçay. Bəli, şimalda Dərbənd. Dərbənddən Kürçayına qədər olan ərazilər, deməli, Əbu Tahirin dövründə Şirvan ərazilər olur. Sonra, başqa nə deyə bilərik bunun dövrünə aid? Onun dövrünə aid daha necə qaldı mı başqa? Ondan sonra onun oğlanları gəlir. Bəli, bax, mən elə bir oğlanları. Oğulları, nəvələri gəlir. Bəli, bəli, bəli. Bu adam onu çaşdırır, deyir ki, məsələn, Qəbələdir, Bərdədir. Əbu Tahir tabi. Yox, axı 80-ci illərdə o olub. 988-dir. Bu 948-ci ilə qədər hakimiyyətdə olub axı. Bəli, bəli. Yəni ki, nə demək istəyirəm? Əvvəlki kitablarda yazırdı, amma səhv yazırdı. Yəni bir adam 80 bir hakimiyyətdə ola bilməz axı. Əbu Tahir Qəbələni, Bərdəni falan, bax buraları tabi eləməyib. Nə də Dərbənd hakimliyini özünə tabi eləməyibdi. Mənim üzr istəyirəm, bu sanayiyə bir də Təbəsaran o harada yerləşir? O Dərbənddən şimalda. İnki Dağıstan ərazisində. Aydındır? Bəli, bəli. Aydındır? Aha, deməli, Əbu Tahirin oğlanlarının dövründə. Əbu Tahirin oğlanları və nəvələri. Nəvələri. Ümumiyyət, bir sözlə götürək varisləri də. Niyə uzadır ki? Varislərin dövründə. Haralar tutulur? Mənə deyil. Qəbələ, Qəbələ, Bərdə, Şabran, Şəkil, Dərbənd. Dərbənd, Təbəsaran. Təbəsaran. Dərbənd hakimliyi. Şəki. Şəki, bəli. Şəki, bu ərazilər. Yəni, onun, deməli, övladlarının dövründə 10-cu əsrin 80-ci illərində və ondan sonra. Aydındır, bu ərazilər onun varislərinin dövründə birləşdirilib. Aydındır mı? Dərbənd hakimliyi ilk dəfə 988-ci ildə birləşdirilib, düzdür mü? Dərbənd hakimliyi ilk dəfə 988-ci ildə birləşdirilib. İkinci dəfə isə nə vaxt? 1075. Bəli, 1075-ci ildə. 1075-ci. Bəli, bu uzun dövründə. 988, ikinci dəfə isə 1075, birinci Fəribürzün dövründə Dərbənd Şirvana birləşdirilir. Bəs salam, Şirvanla bağlı hələlik bu qədər, amma Şirvanı idarə etmə söhbəti də var orada. Şirvanı idarə etmə söhbəti. Gəlin ondan başlayaq. Buraları yazdınız mı, Sirilə? Bəli, mən. Şəkin göndərərsən də. Gəlin, Şirvanşahlar dövlətinin yaranmasının əhəmiyyətinə baxaq. Şirvanşahlar dövlətinin... Onlar deyim birinci. Azərbaycanın əhəmiyyəti, Azərbaycan üçün əhəmiyyəti nə oldu? Qədim dövlətçilik ənənələri bərpa olundu. Birincisi... Düşünməsinə kömək edir. Bir dəqiqə, Şirvanşahlar dövlətinin yaranmasının əhəmiyyəti. Birincisi, dövlətçilik ənənələri bərpa olundu. Qısa yazırım mən, dövlətçilik bərpa. Sonra, ikincisi... Şimaldan gələn tayfaların hücumlarına qarşı mübarizə asanlaşdı. Onu gözləyirdim mən sizə. Deyək ki, o dövrdə, ümumiyyətcə, Şirvan
Şirvan zonası, belə də götürəndə Albaniya, Arran. Həmişə sivil dünyanın bütün dövrlərdə, söhbət bütün dövrlərdən gedir, bir müasir dövrdən başqa. Sivil dünyanın, yəni mədəniyyət mərkəzlərinin qapısı rolunu oynayır. Mən bilmirəm, kesin dəfə bunu dedimmi, yoxsa yox sizin qrupda. Qapısı rolunu oynayır. Yəni, şimalda, bax buradan şimalda həmişə vəhşi tayfalar yaşayır. Buralarda belə deyək də dağlıq ərazilərdir. Təbii sədlərdir bunlar. Elə bir Oikumenanın mədəni mərkəzləri, mədəniyyət mərkəzləri. Axı burada bu tərəfə sivilizasiyalar var da, belə böyük mədəniyyətlər var burada. Düzdürmü? Görürsünüz bu dağlıq ərazilərdə. Hətta bu dağlıq ərazilərin bir qismi gəlir Azərbaycan da içində kimi çıxır da, böyük Qafqaz dağları. Burdan şimalda köçəri vəhşi tayfalar yaşayırlar həmişə. Və Albaniya, ona görə Albaniya, ondan sonra Şirvan, ona görə həmişə diqqət mərkəzində olub, həmişə vacib sayılıb ki, burada keçidlər yerləşirdi. İstəyir Sasanilər dövründə, istəyir ondan qabaq Parfiya dövründə, istəyir xilafət dövründə. Ona görə vacib sayılıb ki, bu ərazidə, bax, burada müdafiə sədləri yerləşirdi və bu ərazidə yaranan dövlətlər bir növ səd rolunu oynayırdılar, səd. Yəni, burada yerləşən vəhşi tayfalardan mədəniyyət mərkəzlərini qorumaq üçün səd rolunu oynayırdılar. Bilmirəm, fikrimi necə izah edə bildim. Və Azərbaycanda Şirvanşahlar dövlətinin yaranması, bu tayfaların Azərbaycana basqınlarının qarşısının alınmasında mühüm rol oynamışdır. Dərbənd səddinin təmir edilməsindən sonra, ondan sonra, bu da güclü dövlətin yaranmasından sonra şimal tayfalarının Azərbaycana basqınları demək olar ki, kəsilmişdir. Və şimal tayfaları Azərbaycana basqın eləmirsə, tez-tez basqınları eləyə bilmirsə, deməli, Azərbaycanda siyasi sabitlik yaranmalıydı. Siyasi sabitlik də inkişafa gətirilməlidir. Həm iqtisadi inkişafa, həm mədəni inkişafa. Və biz də bunu 9-11-ci əsrlərdə görürük. Ondan sonra 11-12-ci əsrlər, deməli, intibah dövründə görürük biz bunu ki, yəni, bütün bunlar hamısı intibah dövrünə gətirdi, çıxartdı. Aydındır mı nə demək istəyirəm? Aha, deməli, ikinci səbəb, ikinci deməli, əhəmiyyət nədir? Yadelli basqınlarına qarşı mübarizə asanlaşdı. Basqınlara qarşı mübarizə asanlaşdı. Üçüncü səbəb. Ticarət sənətkarlıq mərkəzinə çevrilməsi, müəllim. Bəli, iqtisadi inkişaf. Ticarət və sənətkarlıq mərkəzi. Mədəniyyət və ticarətin inkişafı və eyni zamanda. Şəhərlərin inkişafına gətirib. Şəhərlər, məsələn, müxtəlif şəhərlər də inkişaf elədi də bunun nəticəsində. Yəni, deyək ki, bu qapılar bağlandı, belə deyək də, burada artıq Lord Reis zahirləndə, yəni burada artıq güclü Şirvanşahlar dövləti var və o nəzarət edir bu qapılara. Çünki buradan vəhşi tayfalar, yəni nə bilim o, dağıdıcı tayfa, onların dağıdıcı yürüşləri. Biz görürük Albaniya dövründə, Apeya xilafətin öz dövründə də, məsəl üçün də, tez-tez basqınlar olurdu, Xəzərlər gəlirdilər, basqınlar edirdilər, əhalini yağmalayırdılar, düzdürmü? İmkan vermirdilər ki, burada bir inkişaf olsun. Albaniyanın öz dövründə. Düzdür. Amma Şirvanşahlar güclü dövlətdir və onlar bu qapılara nəzarət edirlər. Ona görə də onun ərazisində və digər Azərbaycan dövlətləri, burada sonradan da məsələn yaranacaq da, Sacilər dövləti yaranacaq, Salarilər dövləti yaranacaq, onların da inkişafına zəmin yaranır. Aydındır. Və burada şəhərlər inkişaf edir. Hansı şəhərlərdir məsələn? Dərbənd, Şamaxı. Dərbənd, Şamaxı, Bakı, Şamran. Aydındır. Bax, bu şəhərlər inkişaf edirlər. Aha, şəhərlərin də inkişafı yazaq bura, məsələn, dördüncü. Elə bununla birbaşa bağlıdır. Şəhərlərin inkişafı. İnkişafı. Dəyində onlarda özünüz bildiniz də, yəni Dərbənd, Şabrandır. Şabran, o dediyim şəhərlər, Dərbənd, Bakı, Şabran. Bunlar hamısı bir xətt üzrə Xəzər sahilində yerləşir. Şabran dəvətçidir də, həmin şəhərdir. Bilələyində adım bərpa ediblər, yəni Şabran. Bax, təxminən buralarda. Hətta biraz aşağıda, yox, burada yox. Təxminə var buralarda yerləşir. Onun sonra Dərbənd budur, Bakı da burada. Burada. Aydındır. Aha, bu şəhərlərin inkişafına səbəb oldu. Sonra Şirvanşahlarda idarə etmə sistemi. Dövlətin başında kim dururdu? Şah dururdu.
Ha. Və o mütləq hakim sayılırdı. Vəzifəsi də irsə keçirdi. Dövlətin başında şah dururdu. Sonra inzibati və maliyyə işlərinə kim baxırdı? Vəzir baxırdı. Vəzir baxırdı. Maliyyə və ən yüksək vəzifə idi sarayda. Vəzir baxırdı. Və ümumiyyətlə mən sizə deyim ki, asan bir yol öyrədim sizə ki, vəzir. Deyim olar 90% feodal dövlətlərində, orta dövlətlərində maliyyə işləri baxır, inzibati. Bəli. Bəzi dövlətlərdə hətta hərbi işləri var. Sonra orada bir dənə də hacib vəzifəsi vardı. Bəs hacib. Xidmətçi qapıçı. Xidmətçi qapıçı vəzifəsi icra edirdi. Nə işi görürdü bu? Mərasimlər təşkil edirdi. Saray işlərini. Bəli. Aydındır? Şirvanşahlar dövlətində hansı növ qoşunlar mövcudu idi? İki növ qoşun var idi. Biri şahın özünə məxsus, bir də feodal əyanların özünə məxsus, lakin qoşun ikisinin də hissəsini süvarilər təşkil edirdi. Şah qvardiyası bir də feodalların qoşunları. Ümumiyyətcə, orta əsrlər dövründə belə idi də vəziyyət. Əsasən dövlətlər mərkəzləşmiş deyildi. Mərkəzləşmiş dövlət bizim nə deməkdir? Azərbaycan kimi də, bax Azərbaycan Respublikası necədir deyək. Mən sizə onu bir dəfə demişdim, təkrar yadınıza salıram. Çünki bu feodalizm dövründə bu çox mühüm bir amildir, yəni bunu bilmək, başa düşmək. Feodal qoşunu qoyun yazın. Yəni, deyək ki, hər hansısa bir hökmdar getdi, hər hansısa işğal elədi, düzdürmü? O, öz tabiçiliyində olanlara həmin ərazidən torpaqlar verir. Niyə verir? Çünki onlar kömək edirlər o şaha ki, bu əraziləri tutsun. Nəticə etibarilə həmin şahın əraziləri artıb. Mən də dedim, bütün torpaqlar şaha məxsus sayılırdı. Çünki feodal odur da, ən böyük feodal həmin o şahdır. O torpaqlarda birbaşa o şahın mülküdür. Kim satır? Və o mülkün sərhədlərin genişləndirilməsinə iştirak edən sərkərdələr şah tərəfindən mükafatlandırılırdı, torpaq verilirdi onlara xidmət müqabilində. Və beləcə, həmin o feodallar, o əyanlar, o nə bilim, o sərkərdələr onlara verilən torpaqlarda balaca hökmdara çevrilirdilər. Və şah həmin o feodallar deyirdi ki, o ərazini mən sənə vermişəm, sən mənə xidmət elədiyin müddətdə o ərazi sənindir. Orada nə istəyirsən elə, amma aylıq oradan vergini mənə göndərirsən. Kim çatır? Və həmin o feodalların özlərinin də qoşunları olurdu. O feodalın özlərinin də qoşunları olurdu. Və beləcə biz görürük ki, orta əsrlərdə idarə etmə yuxarıdan aşağı vassallıq sisteminə əsaslanırdı. Yəni, şah onun vassalları, şah və onun vassalları, yəni ayrı-ayrı əmirlər, feodallar, eyni zamanda əmirin özünün də vassalları vardı, ayrı-ayrı onun köməkçiləri falan da, düzdür mü? Sonra o köməkçilərin özlərində ayrı-ayrı hərəsinin ayrı-ayrı dəstələri vardı, düzdür? Və tutalım, hər hansısa bir müharibə olanda şaha qoşun lazımsa, birinci növbədə o özünün qvardiyası vardı, deyək ki, bir, nə bilim, 20.000, 30.000 nəfər, düzdür? Birinci növbədə öz qoşunun qvardiyasını yığırdı və öz vassallarını çağırırdı. Hər birinə xəbər göndərirdi ki, yığışın gəlin, qoşununuzu yığın, gəlin, birləşək gedək. Və biz beləcə nə görürük? Görürük ki, dövlət içində dövlətlər vardı onda. Bu, mərkəzləşmiş dövlət sayılmır. Fikrimi zahir edə bilərəm mən sizə? Bəli, bəli. Aydındır, yəni dövlət içində dövlətlərdir də hərəsi. O, feodalın özü də faktiki dövlətdir də. Feodalın torpağında o elə özü adi bir şahdır. Öz torpağında şahdır həmin adam. Və dövlətin başçısından yalnız vassal asılılığı var. Nə olsun ki, şah onu ora təyin edib? İstəsə, bir az gücləşəndən sonra, özünə bir az güc yığandan sonra o ayrılır, özünə ayrı bir dövlət qura bilir. Və elə ara müharibələri, feodal müharibələrinin mahiyyəti buydu da. Görürdülər ki, bir az gücləşiblər, bir az bunların qoşunları çoxalıb, bir az torpaqları artıb, deyirlər, mən şahı niyə sayıram ki, elə özüm ayrıca bir dövlət qurum da. Mərkəzləşmiş dövlət olanda isə, ayrı-ayrı vilayətlər olur. Ayrı-ayrı vilayətlər olur. Məsələn, deyək, bax, bu Şirvan vilayəti, bu Qarabağ vilayəti və yaxud da İraqi Əcəm vilayəti və şah özü adamları bəylərbəyi şəklində, deyək ki, indi biz mən Səfəvilərdən nəzərdə tuturam, özü ora təyin edir və ona, belə deyək də, maaş kimi pul kəsir. Yəni, pul verir də, maaş kimi ona pul verir. Deyək ki, oranın vergiləri zadır, sən onu olsa eləməlisən,
sənə də aylıq bu qədər maaşın var. Düz deyil, orada rüşvət alır falan edir, o ayrı məsələ. Amma fakt birbaşa mərkəz tərəfindən təyin olunur həmin adamlar. Yəni bu ona xidmət müqabilində torpaq kimi verilmir. Deyək, Qarabağ, Şirvan, İraq, Azərbaycan ona xidmət müqabilində verilmir. Onu sadəcə bir işçi kimi də, necə deyim, bir canişin kimi göndərirlər var. Necə ki, indi Bakıdan, məsəl üçün, hər hansı bir rayonun icra başçısını göndərmirlər. Mərkəzimiz dövlətdə məhz bu cür olur. Yəni, canişin kimi, hər hansı bir icra başçısı kimi, yəni, məsəl üçün, belə deyək də, vilayət hakimini göndərirlər ki, get orada xidmət elə. Daha ilk də kimi vermirlər o torpağı ona ki, sən mənə xidmət eləmsən, bu torpağı ələ keçirməyə mənə kömək eləmsən, ala bu torpağın bir hissəsini verirəm sənə, olsun sənin. Xidmət elədiyin müddətdə bu sənin torpağındır. O da orada mütləq hakimə çevrilmir. Fərqin başa düşdünüzmü? Mərkəzləşmiş dövlət nə? Mərkəzləşmiş dövlətin. Başa düşdünüzmü? Bəli, bəli. Aydındır, yəni bax bu. İndi bu belə Şirvanşahlarla bağlı sual qaldı mı? Xeyr, müəllim. Qalmadı. Aha. Bir də döyüşlərə Şirvanşahın vəliəhdi başçılıq eləyirdi. Yəni qoşuna başçılıq eləyən, döyüş zamanı qoşuna başçılıq eləyən ya şahın özü olurdu, ya da ki onun vəliəhdi. Onu da biləsiniz. Aha.